Azərbaycanın mədəniyyət paytaxtı Şuşada Xarı Bülbül Musiqi Festivalı keçirilir. Festivalda bir sıra ictimaiyyət və mədəniyyət xadimləri Qarabağdan, o cümlədən Şuşadan olan tanınmış şəxslər də iştirak edirdi. Bilirsiniz, mənim yaşım çoxdur. Mən xoşbaxtam ki, mən bugünü gördüm və bugün bu səhnədə, bax, Bülbül buralarda gəzirdi, Bülbül buralarda oxuyurdu. İndi də onun oğlu bugün mən Azərbaycan haqqında öz mahnımı, bizim gözəl mərd əskərlərimiz haqqında mahnıları bax bu səhnədən ifa etdim. Bu çox böyük xoşbəxtlikdir. Allah qurban olum ki, bugün gəldi, oldu, hörmətli prezidentimiz bugün parlaq çıxış elədi, bütün Azərbaycan buradadır. Və bu çox gözəl fikir idi ki, Azərbaycanda yaşayan xalqlar öz mədəniyyətini görsədə bilsinlər. Əgər yadınızdadır ki, Heydər Əliyevin ilk qayıdışında biz böyük bir konsert eləmişik sarayda, onda da biz Azərbaycanda yaşayan bütün xalqların mahnılarını, rəqslərini o konsertdə təmsil olunmuşdu. Və mən çox şadam ki, bu ənənə davam edir. Bu, ali bir hadisədir. Əvvəla festivalın adı, ismi Xarı Bülbül bir növ Şuşanın simvoludur. Xarı Bülbül, mən 100% inanıram və bilirəm ki, beynəlxalq festivallar olacaq burada. Dünya gələcək bura. Azərbaycanlılar artıq öz torpaqlarında xoşbəxt və gözəl bir bayramları keçirtmək əzmindədir və bunu keçirdir və bundan sonra əbədi bu belə olmalıdır və olacaq. Və mən çox sevinirəm ki, belə bayramların sayı əlbəttə ki, Şuşada, Cıdır düzündə və digər mötəbər yerlərdə tez-tez keçirilsin. Bugün Azərbaycanın ən, mən deyərdim, dəyərli bir günüdür. Və biz bugün Cıdır düzündəyik. Biz bilirik ki, bu neçə illər əzab içində olub Şuşa. Amma bugün Şuşa bizi inəndir. Və bugün Cıdır düzündə biz konsertdə qulaşacaq. Mən tam əminəm ki, Şuşa yeni bir tarixin yaşayacaq. Cıdır düzündə təşkil olunan festival Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilir və mayın 12-si 13-ü tarixlərini əhatə etməklə 2 gün davam edəcək.